Kitab-ı Dədə Qorqud qədim türk dünya görüşünü əks etdirən qiymətli incilərdəndir. Bu kitabdakı dastanları söyləyən Dədə Qorqud adlı ozan vardı. Tanrı onun könlünə bir ilham vermişdi. Qeybdən dürüst xəbərlər söylərdi. Nə desəydi, çin olardı. Dədə Qorqud belə söylərmiş. Əcəl vaxtı çatmayınca kimsə ölməz. Yad oğlunu bəsləməklə oğul olmaz. Böyəndə atıb gedər, gördüm deməz. Əski pambıq bez olmaz, əski düşmən dost olmaz. Xanım, uşaqdan müğayət ol. Arxayın ol, Aruz bəy. Haydi, tez olun, kər qarışır, qaranlığa düşməyək. Haydi, tez ol, tez. Evimiz yıxılıb Aruz bəy, oğlumuz yolda düşüb itib. Oğlum? Necə yəni itib? Ey pəri, vuruldum sana, getmə. Çoban, sən Oğuz elinə fəlakət gətirdin. İl tamam olunca gələrsən, məndə əmanətim var. Aylar keçdi, il ötdü. Aruz bəy hələ də oğlunu axtarmaqda idi. Körpəni aslan südü ilə bəslədi. Çoban, ayı, il tamam oldu. Buyur, əmanətini al. Boy, bu nədir? Amma Oğuzun başına bəla gətirdin. Bir orada bax. Burada da yoxdur. Haydi gedəlim, gecdi. Sübhdən axtararız. Bu nədir be? Aç beləyi. Vay, təpəgözdür. Bu uşağı aparıb öz balam kimi böyüdərəm. Hanıcım bulu balamız? Ana südü çatmır. Qoyun südü verəm gələk. Vay səni iştah yəsi. İllər ötdü. Aruzun oğlu aslanlar arasında böyüdü. Təpəgöz isə Oğuz elində. Ver bura! Vermirəm! Bu nədir belə? Aruz bəy hələ də oğlunun həsrətində idi. Dədəm Qorqud, kömək eylə. İtkin düşən oğlumu qaytar mənə. Oğlum, sən insansan. Atanın adı Aruzdur. Qayıt Oğuz elinə. Aruz bəy, ilxi aslanlar çoxulub. Biri adam kibidir, at basır, o deyə.
Bu ki mənim itkin düşən oğlumdur. Aruz oğlunun şərəfinə böyük şənlik qurdu. İgidləri yanına çağırdı. Sağ ol, igid oğul. Sən Təpəgöz. Aferin, oğlum Təpəgöz. Get, get, qorxma. Öküz səni yeməyəcək ki. Ayaman. Oğul, adını Basat koydum. Ömrünü Tanrı versin. Oğlum Basat, bu at, bu silah sənindir. Get, gəz dünyanı, gitlik göstər. Basat gördüyü ölkələrdə haqqı nahaqqa vermədi. Zalimin qənimi, acizin arxası oldu. Təpəgöz də qarnının dərdində idi. Həcəm dəbdədi, gələ ver. Yoxdur daha. Nə dadlı qoyundu bu. Ne edeceksin abala? Sen de gel. Şiş, şiş. Tepegöz adamları oğurlayıp koyuna değişir. Dur ayağa. Alçak oğul. Seni büyüttük. Dediğin bu cemaata dayak olarsan. Dədən qurban olum sənə, vurma məni, vurma da, qənət eləmişəm dədə. Eşidirsən, rədd ol, bir də buralara ayağın dəyməsin. Can bala, dur ayağa, səni nə günə qoyublar, gəl dalınca. Gir bu qır gölündə çim, indən belə nə qılınc kəsər səni, nə də ox batar, amma gözünü qoru. Eşitdi, gözünü qoru. Qovun bu alçağı buradan. Ay yasınlar. Məni qovursunuz. Səni yağlıca qoyuna dəyişəcəm. Əh, belə.
Tanrım, bu nə bəla idi mən gətirdim Oğuzun başına. Tez olun, Təpəgöz qaydanacan, qaçıb canımızı qutara. Qaçırsınız, qaydın olsun ev eşinizdə. Hamınız mənimkisiz. Təpəgözün qarnı doymur. Gündən günə iştahı artır. Bu qoyunu qara günəyə dəyişmişəm. Mənim gözəl qoyunlarım. Çoban harda kaldı? Dədə Qorqud, kömək elə, qurtar bizi bu bəladan. Ey şəkər qoç. Dədə? Bala, niyə bu cəmaata zülm eləyir? Dədə, Oğuz üçün gündə bir adam başına 500 qoyun nədir ki? Qudurmusan Təpəgöz, elin qarğışı tutacaq o tək gözünü. Nə deyir Təpəgöz? Gündə 500 qoyun istəyir Təpəgöz. Üstəlik də iki nökər. Aruzun sürülərində qoyun quzu qalmış. Hardasan ey Basat? Basat qərib ölkələrdə ad san qazanır. Doğma elinə döndü. Ay arvad, qoy işimizi görək. Ölçək qızımla qoyum aram. Bu nə dava-dalaşdı? Az, get. Qoyum aram, əl çəkin. Nə olub, ay ana? Xoş gəl, yigit Basat. Təpəgöz bir haram olub, oturub sallaxana qayasında. Gündə 500 qoyun yiyir. Malqarası olmayanında balasını girov götürür. Çoban, qızı burax. Qadan alım, ay Basat. Bəs Təpəgözə mən nə deyim? İgid qəzəblənib Təpəgözün üstünə getdi. Oğuzdan bir quzu gəlib öz ayağı ilə. Gəl, gəl, gəl. Al bunu bir üstünü qoyuna dəyiş. Baş üstü. Vay. De görün mənə, bunun əcəli nədədir? Mən bilən gözü ətdəndir. Dəymə, dəymə. Şş. Deməli gözü ətdəndir. Ya tanrım. Gözüm, yazıq gözüm, yalnız gözüm, kim qıydı sənə? Tanrı sənin cəzanı verdi. Düzdür, anaları, bacıları çox ağlattım. Harı gedirsən? Məndə muştuluğa. O yazıqların qarışı tutdu gözüm oğlan. Kəs başımı qutar mənim. Necə kəsin? Sandıqda bir qılınç var. O kəsər mənim başımı, o. Harda da o sandıq? Mağarada. Ah,
Ulu tanrım, kömək ol. Nahakkan yerdə qalmasın. Gözüm, gözüm, yalqız gözüm, kör gözüm. Dayan oğlan, çıxaram axırına. Oğlan, sən buradasan? İndi də vurun ki, yerdə yıxsan olasan. Kişiliklə Oğuz elini bəladan qutardım. Ulu tanrı üzünü ağ etsin basat. Yaman gündə türkün dayağı oğullarıdır. Eski zamanlardan Kitab-ı Dədə Qorqud elin ağır, çətin zamanlarında Oğuz nəsillərinə örnək olub.